Əvvəl mən çox darıxırdım. Bilmirdim özümə nə məşğuliyyət tapım. Sonra bir tanış mənə bir oyun tövsiyə elədi. PUBG-də varsan qaqaş? O nədir, brot? Abdəb, zor oyundur, nə var? Oyunu çox bəyəndim. PUBG-nin xəstəsi oldum. Orada özümə yeni dostlar tapdım. Burada 4 nəfərlik oyun yarada bilərsən, hamısı Azərbaycanlı olsun. Mor nə olar? Biz bir komanda qurduq. Hamını məhv edə-edə gedirdik. Artıq biz komanda yox, bir ailə kimi idik. Hər şey çox möhtəşəm gedirdi. Ta ki, nəhayət, biz virtual dünyadan kənara çıxıb, realda görüşməyə qərar verən edək. Canavar altdan xət Fatih? Yox, canavar Fatih qardaşımdır. Mən snayper Murad Oncam. Bəs Orxan 131 haradadır? Orxan anası icazə vermək gəlmək. Məktəbdə dərslər nətər gedir? Qaqaş pis deyil. Yaxşı uşaqlar, mən gedim də yavaş-yavaş. Şad oldum. Sağ olun.